Yasamal rayonunun inşaatçılar küçəsi bir ünvanında su sayğacları uğurlanıb. Hadisə gecə saatlarında 5 mərtəbəli binanın sonuncu mərtəbəsində qeyd alınıb. Həmin mərtəbənin hər 3 mənzilinin su xətti sayğaca giriş hissədən bağlanıb. Daha sonra xüsusi avadanlıqlarla açılaraq götürülüb. Aşağıdakı digər 4 mərtəbənin sayğacları isə yerindədir. Uğurluğun sayğaclardakı misal götürmək məqsədi ilə törədildiyi ehtimal olunur və sakinlər hadisə barədə Azərsu Açıq Səhmdar Cəmiyyətinə və Daxili İşlər Nazirliyinə məlumat veriblər. Faktla bağlı araşdırmalara başlanılıb. Bütün mərtəbələrdə hamısı yerində, həyətdə su gəlir. Burada elə yaxşı, bunları bağlı, özü açmaq olmur bunlar, bunlar açılır. Amma açmaq olmur bunları, bağlayıblar. Üçünü də bağlayıblar. Bəli, götürüblər şotikləri də aparıblar. Qalmışıq susuz. Bax beləcini. 2 ilə 5 arasında. Bax bu 3 saatda olub hadisə. Ona qədər suda gəlirdi. Hər şey də yaxşı idi.